Məni müsahibəyə dəvət etdiyiniz üçün sizə təşəkkür edirəm. Dünən qoşulmama hərəkatının zirvə toplantısı doğrudan da yüksək səviyyədə hazırlanıb. Bu, yalnız iştirakçıların sayında özünü göstərmədi. Başqa dövlət başçılarının çıxışı haqqında danışmayacağım. Bizim təşkilatı təmsil edən ev sahibi Azərbaycan Prezidenti İlham Əliyevin və Özbəkistan Prezidenti Şövkət Mirzoyevin çıxışına diqqət çəkmək istəyirəm. Onların bu təşkilat çərçivəsində çıxışı bizim üçün çox şey demək idi. Bir daha Azərbaycan hökumətini bu tədbiri yüksək səviyyədə təşkil etdiyi üçün təbrik etmək istəyirəm. Azərbaycan Prezidentinin pandemiya dövründəki təşəbbüsləri hər kəsə məlumdur. Təkcə ilk onlayn sammiti yada salmaq kifayətdir. Bundan öncə isə Türk Dövlətləri Təşkilatının onlayn sammiti keçirilib. Dövlət başçıları səviyyəsində bu onlayn sammitin təşkili məncə dünyada bir ilk idi. Lakin dünənki zirvə toplantısında BMT-dəki islahatlar barəsində Azərbaycan Prezidentinin mövqeyi əslində elə bizim təşkilatın mövqeyi idi. Sizin təşkilatın sıralarının genişlənməsi ilə bağlı sualınıza cavab olaraq bildirmək istəyirəm ki, bu genişlənmə gözlənilmir. Çünki Türk Dövlətləri Təşkilatında yalnız dövlət dili Türk dili olan dövlətlər üzv ola bilər. Eyni məqam müşahidəçilərə də aiddir. Bizimlə əməkdaşlıq etmək istəyən digər ölkələrə gəlincə, onlar bunu əməkdaşlıq formatında edə bilərlər. Artıq bu niyyətdə olan ölkələr var və buna baxılacaq. Onların adını çəkməyəcəm, amma onlarla belə dövlət var. Bütün bu məsələlər işçi qaydada həll ediləcək. Siz çox doğru qeyd etdiniz ki, məsələ yalnız Zəngəzur dəhlizi ilə bağlı deyil, həmçinin orta dəhliz, böyük İpək yolu məsələsi. Ötən il Şanxay sammitində çoxdan gözlənilən saziş imzalandı. Çin, Qırğızıstan və Özbəkistan bu sənədə imza atdılar. Bu dəmir yolu məsələsi idi. Hansı ki, o həm orta dəhliz vasitəsilə ən qısa yol funksiyasını həyata keçirir. Siz Zəngəzur dəhlizini qeyd etdiniz. Bu isə yalnız Azərbaycanı və ya digər Qafqaz ölkələrini maraqlandıran məsələ deyil. Bu demək olar, bütün Avropa və Asiya ölkələrini maraqlandıran məsələdir. Bu, hər kəs üçün faydalı olacaq. Ümumiyyətlə, nəqliyyat dəhlizi məsələləri və digər buna bənzər məsələlər əvvəllər yalnız alternativ olaraq baxılırdısa, bugün onlar çox aktualdır. Təbii ki, regionda olan münaqişələr də nəqliyyat kommunikasiya məsələlərini birinci pilləyə çıxarır. Azərbaycan Prezidentinin BMT ilə bağlı son çıxışını bir daha xatırlamaq istəyirəm. Biz bunu dəstəkləyirik. Bilirsiniz, qoşulmama hərəkatında 120-dən çox ölkə yer alıb. Onlardan 3-də biri BMT-yə üzvdür. Deməli, Azərbaycan Prezidentinin dünənki açıqlaması BMT-nin digər üzvləri tərəfindən də dəstəklənir.